zamanlarda biz xəbərlərdə eşidirik, qəfil ölümlər baş verdi. Ölüm heç vaxt qəfil olmur. Bütün xəstəliklərin başında psixosomatikası vardır. Salam əleyküm, nə var, nə yox, haran ağrıyır? Hər bir xəstənin bir sözü. Əvvəllər bizim nənələrimiz, babalarımız olmuş, heç ölən yox idi. 7 yaşında bir körpə qaraciyər piylənməsi ilə bizə müraciət edir. Analiz siyasını belə təqdim edir ki, get bu analizləri ver, ondan sonra gələrsən. Orqan deyir ki, mən saat 11-dən sonra rahat burax. Bir insan situasiyanı dəyişə bilmirsə, o zaman ən yaxşı yolu bu situasiyanı qəbul edib və bu situasiya uyğun yaşamaqdır. Həyat davam etdikcə müxtəlif hadisələr baş verir. Yaşam qədər ilə ölüm də həyatın bir parçasıdır. Lakin təəssüf etməyə məqam isə ondan ibarətdir ki, bəzən bu ölümlər gəncləşir. Bu ya xəstəlikdən, ya da qəfil baş verən həyat hadisələri səbəbdən ola bilir. Biz də bugün Mike'da məsələ bu mövzunu danışacağıq, peşəkarlara öz suallarımızı ünvanlayacağıq və Mike'ların hazırladığı sujeti birlikdə izləyəcəyik. Odur ki, gəlin ilk sujetimizi izləyək. İdmanın insan sağlamlığı üçün əhəmiyyətini kiçikdən böyüyə hər kəs bilir. Lakin məişət qayğıları və günün yorğunluğu bəzən idman etməməyimiz üçün bəhanə ola bilir. Amma bunun önəmini məsələ peşəkarından soruşduq. Demək olar ki, ən birinci yerdə durur və idmansız həyatı təsəvvür eləmək olmaz. Çünki yəni, idman bizim həyat tərzimiz olmalıdır. İdman kimi yox, yəni onun həyat tərzimiz kimi baxmalıyıq və belə baxdığımız halda yəni, biz daha sağlam, daha gümrah ola bilərik. Texnologiyanın inkişafı işimizi asanlaşdırsa da, fiziki aktivliyimizi çox azaldı. Qədimdə insanların həyatda qalmaq mübarizəsində əsas qızıl qayda məsələ hərəkət etmək idi. Biz demək olar ki, gün ərzində heç bir hərəkət eləmirik. Ona görə də biz həyat tərzimizi çevirməliyik və köhnə dədələrimiz, babalarımızın qayıtdığı dövrə qayıtmağı hərəkət eləməliyik ki, biz sağlam olaq. Çünki hərəkət eləmədiyimiz müddətdə bizdə şəkər yaranmağa başlayır, piylənmə başlayır, hal-hazırda qidalarımız da özünüz bilirsiniz necədir. Ona görə də bu çox önəmlidir. Məşqçi Mərdan bəy deyir ki, hərəkət etmək üçün peşəkar idmançı olmağa və peşəkar idman alətlərinə ehtiyac yoxdur. Evdə sadə üsullarla da hərəkət etmək mümkündür. Alman idman alimləri tərəfindən sübut olunub ki, qan damar sisteminin düzgün funksionallığı üçün gün ərzində iti addımlarla 7000 addım atmaq çox vacibdir. Yürüyüş elə bir şeydir ki, çalışsaz onu eləyin, yəni o əvəz edilməzdir, belə deyim. Yəni onu velosipedlə əvəz edə bilərsiniz, yəni o da yoxdursa, oturub durma, məsələn, hərəkət squat dediyimiz hərəkətdir, sadə və yəni ki, heç bir yer tələb eləməyən, bir dənə özünüz durduğunuz yerdə eləyə biləcəyiniz hərəkətdir. Və plank dediyimiz hərəkətdir ki, hansı ki, qarın əzəllərinin yığılmağında, oturaq iş rejimində işləyən insanlar var ki, hansı ki, artıq bu simit bölgəsində piylənmə, qarın bölgəsində piylənmə gedir. Biz plank dayanaraq, yəni öz bədənin ağırlığımızdan istifadə edib dayana bilərik. Məşqçimiz evdə asanlıqla edə biləcəyimiz ən bəsit idman hərəkətlərini bizə göstərdi. Deməli, ayaqlar çiyin bərabərlə aralı və dizlərimiz baş parmağı izləməlidir. Əllərimizi tam qaldırırıq yuxarı və oturanda dizlər qabağa gəlməməlidir. Arxaya otururuq, bu formada qalxdıq. Və bu hərəkəti gündə 30 dəfə ən azı, yəni 10 yanaşma, 10 dəfə 3 yanaşma eləyə bilərsiniz. İkinci hərəkətimiz isə push up, yəni lorul decejim, adjmanya və bunu göstərirəm sizə. Öz bədən ağırlığımızdan, bədən tam düz şaqulübəsə diyanır, düşürük. Və sonuncu hərəkətimiz plank dediyimiz hərəkətdir. Çox məşhur, görünüşlə rahat, amma ilkincə rahat olmaya bilər. 30 saniyədən başlayıb, hər gün 10 saniyə biz qaldıra bilərik bunu, maksimuma qədər. Və bunu yan bölgələrdə eləyə bilərsiniz. Bu formada. Çalışın, sağlam olun və idmanı həyat tərzinə çevirməyə çalışın. Sujetimizi izlədik, hazırda isə mövzu ilə bağlı qonağımız bizimlədir. İlk qonağımız kardioloq tibb elmləri doktoru Yasmin xanım Rüstəmovadır. Xoş gəlmişsiniz. Xoş gördük. Dəvətinizə görə təşəkkür edirəm. Biz təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Biz sujetimizdə idmanın insan sağlamlığı üçün önəmindən və evdə edə biləcəyimiz sadə idman hərəkətlərindən danışdıq və bizə maraqlıdır ki, görəsən, ürək damar sağlamlığı üçün, ürəyimizin sağlamlığı üçün hərəkət, həyat tərzi nə qədər önəmlidir? Yəqin ki, bilirsiniz, bütün dünya indi gündəlik 10.000 addımdan danışılır. Bəli, bəli. Ki, gündəlik 10.000 addım atmaq çox vacibdir. Hı-hı. Əslində, bu 10.000 addım boşuna deyilən bir rəqəm deyil. İlk öncə bu Yaponiyadan gələn bir tendensiyadır, amma hazırda çoxsaylı tədqiqatlar aparılıb. Hansısa ki, göstərilib, gündəlik fiziki aktivliyi ürək-damar sisteminə çox yaxşı təsir edir. Nə demək çox yaxşı?
miyokard infarktının, yüksək təzyiqin, hər hansı bir digər negatif ürək damar hadisələrin qarşısını alması üçün çox köməkdir. Bir şey də var ki, gündəlik 10 min addım atmaq kifayət qədər çətindir, xüsusilə işləyən insanlar üçün. Bəli. Vaxt məhdudiyyəti baxımından və ya bəlkə də sahədə yer olmadığından ola bilər biraz çətin içində olsun, ofis işi olsun və ya iş saatları uzun olduğundan, sadəcə vaxt məhdudiyyətindən ola bilər ki, bu mümkün olmaya. Və bununla əlaqədar da bir tədqiqat var, Amerikada aparılıb və bu tədqiqat insanın məsəl üçün həftədə bir dəfə 20 min addım və ya 30 min addım və ya gündəlik 3 minə qədər atılan addımları hesablanıb və həftədə bir dəfə 20 min addım atmaqdansa, gündəlik 3-4 min addım arasında çox ciddi dərəcədə ürək damar xəstəlikləri azaldır. Nəticədə miyokard infarktını qarşısını ala bilir və digər ürək arzu olunmaz ürək damar hadisələri azalda bilər. İctimai nəqliyyatdan istifadə əslində həm də ekoloji olaraq müsbət təsir göstərən bir şeydir. Daha az maşın, daha sağlam mühit deməkdir əslində. Həm də ki, daha tez hədəfə çatmaq deməkdir. Yəni maşın Bəli. Sayı azalacaq Bəli. Və tıxacların sayı da azalması deməkdir. Yasmin xanım, son zamanlarda biz xəbərlərdə eşidirik, qəfil ölümlər baş verdi və bu qəfil ölümlər adətən ürək tutmadan baş verir. Bizə marağıdır ki, bu qəfil ölümlər hansı bir hadisənin fonunda baş verirmi? Yəni, ürək tutma sadəcə bir ürəyin funksionallığın pozulmasıdırmı, yoxsa başqa hansısa səbəb və fəsadlar varmı? Gəlin, ilk öncə ondan başlayayım ki, qəfil ölüm nə deməkdir? Daha əvvəldən heç bir şikayəti olmayan, bir saat ərzində dünyasını dəyişən insan qəflətli ölüm deyilir. Bir saat ərzində və bu bir saat ərzində şikayətləri ola bilmiş və onlar inkişaf etmiş, daha sonra ölümə gətirib çıxara bilər. Yəni, ölümün vaxtı bir saata qədər qısala bilir. Bir saata vaxtı, bəli, qısala bilir. Bu, həmçinin əvvəlcədən ürək damarlarında problem olduğu halda da ola bilər, amma çox təəssüflər olsun ki, həmçinin də heç bir daha əvvəllər problemi olmayan, ürək damarlarında hər hansı bir darlıq olmayan da insanlarda ola bilər. Məsəl üçün, xəstənin bir risk faktorları olar, siqaret çəkmə, yüksək təzyiq, şəkərli diabet, artıq bədən çəkisi varsa, bu artıq bizə məlumat verə bilər ki, bəli, bu xəstədə ürək damarların tıxanması ola bilər. Digər tərəfdən isə tamamilə ürək əzələsini, yəni ürəyi qidalandıran damarları tamamilə normal olan, amma qəfil hər hansı bir negativ, nadir hallarda pozitiv xəbərlə eşidiyimiz halda ürək damarların spazmın nəticəsində ürəyin funksiyası pozulmuş ola bilər. Nəticədə miyokard infarktına oxşar bir xəstəlik stres kardiomiyopatiya və ya adı Takotsubo kardiomiyopatiyası, o da Yaponiyadan gələn bir xəstəlikdir. Niyə Yaponiyadan gəlir? Çünki Yaponiyada çox tez-tez, yəqin bilirsiniz, zəlzələlər olur və bu zəlzələlər çox negativ xarakter insanlar stresdə yaşadığına görə və bu qəfil olduğuna görə ən tez-tez Yaponiyada rast gəlinib və xəstə sayı ən çox Yaponiyadadır. Daha çox bu negativ xəbərləri eşitdikdən sonra və ya hər hansı bir negativ emosiyaları yaşadıqdan sonra olur, amma birdən-birə xoşbəxtlik hormonları və ya tam təsi bu stres hormonları bədəndə artır. Nəticədə ürəyi qidalandıran damarların çox ciddi bir spazm inkişaf edir və bu ciddi spazm nəticəsində ürək tutması əmələ gələ bilər. Siz Yaponiyanın adını çəkdiniz və ölkələrə əsasən Ümumdünya Səhiyyə Təşkilatının araşdırması deyir ki, rifah səviyyəsi, yəni həyat səviyyəsi daha aşağı olan, bəlkə gəlir daha az olan ölkələrdə ürək damar xəstəlikləri daha aktualdır. Və bir digər araşdırmada deyir ki, bu siyahıda ABŞ və Avropa ölkələri də var. Yəni, baxırsan və deyirsən ki, aydındır. Burada başa düşmək olar ki, bu stres faktoru ürəyə təsir edir və insanların həyat səviyyəsi aşağıdır deyə ürəklərində problem yaranır. Bəs nə üçün inkişaf etmiş ölkələrdə də buna rast gəlirik? Bu təzadlı məsələnin sizdən izahını eşitmək istəyirik. Bu sualın çox bəsit bir cavabı var. Məsələ çox belə deyim, bic bir elmin nəticəsidir, statistikadır. Gəlirli az olan ölkələrin doğru düzgün şəkildə statistikası aparılmır. Amma inkişaf etmiş ölkələrdə statistika çox yüksək səviyyədədir. Məsələn, hər kəsin, hər bir xəstənin bir sözü.
Əvvəllər bizim nənələrimiz, babalarımız olmuş, heç ölən yox idi. O zaman statistika aparılmamışdı. Kim hesablamışdı ki, neçə xəstədən neçəsi sağ qalmışdı, neçəsi həyatını itirmiş oldu. Heç insanların ağlına gəlmirdi. Daha sonra inkişaf etməklə statistik rəqəmlər çox vacibdir. Çünki statistikanın üstündə hər şey qurulur. Biz rəqəmlər aldığımız halda artıq bilirik kimə, nəyə, nə lazımdır, nəyə ehtiyacı vardır. Məncə stres hər bir ölkədə var. Həm aşağı gəlirli ölkələrdə, həm də inkişaf etmiş ölkələrdə. Mən düşünürəm ki, insanlar daha çox stres çəkməyə başladığı və həqiqətən də informasiya çox olduğundan artıq tələb artır, həyat dəyərləri dəyişmiş olur və insan öz həyatından məmnun olmadığı halda, çünki artıq müqayisə üçün bir şey var. Əvvəllər yox idi, o qədər sosial şəbəkə yox idi, bəlkə televiziya var idi, o da məsəl üçün siz bir 60 il, 70 il əvvəl baxsanız, bəlkə də o da yox idi, kimisə evində heç televizor bəlkə yox idi, qonşu evində televizor baxmağa 20 dəqiqəlik gedirdi. Amma indi hər şeydən məlumatımız var. Biz burada oturaraq hər şeyə baxa bilərik, ABŞ-da nə baş verir, Avstraliyada nə oldu, Yaponiyada necə oldu, hər şeydən bilirik. Kim necə yaşayır, sosial şəbəkələrdə çox aktual bir mövzudur, kim necə yaşayır, kim nə edir deyə və mən düşünürəm ki, stres faktoru daha da çox artıb, irsiyyət faktoru var, stres faktoru var və düşünürəm ki, bununla əlaqədar bir şey ola bilər. Qəbul etdiyimiz qidalarımızın təbii deyil də daha çox ərzaqlarda bağlı məhsullar alırıq, bununla da əlaqədar ola bilər, çünki hamı bilir ki, kənddə yaşayan daha sağlam olur, rəngi rufu yaxşı olur, təmiz hava ilə nəfəs alırlar və s. Bu kimi faktorlar vardır, öz rolu təbii ki, oynayır. Amma kənd məhsulları ilə bağlı da bir araşdırmalar aparılır və deyilir ki, sırf kənd məhsulu ilə qidalanan insanın da bəzi bakterioloji problemləri yarana bilir. Düzdür. Bax, o balansı necə qorumalıyıq, biz hansı məhsulu seçməliyik, necə araşdırmalıyıq? Baxın, mən düşünürəm ki, hazırda Azərbaycanda şəxsən mən, kənd məhsulları əgər onun bir Azərbaycan tərəfindən, yəni qida məhsulları tərəfindən təsdiqlənmə yoxdursa heç qəbul etməzdim. Ən azından biz marketlərdən qəbul etdiyimiz qidaların təmizliyi və təhlükəsizliyi barədə məlumatımız var. Ən azından bir problem çıxdığı halda biz bunun məhsul kim olduğunu bilirik. Amma birlə siz dediyiniz kimi kənddə aldığımız halda orada bakterioloji problem bir mənalı ola bilər. Ona görə də şəxsən mən heç tövsiyə etməzdim istifadə etmək. İstisna hallar hansılardır? Sırf öz bağlarında, öz bağçalarında nə isə etməyə halda bəlkə də ola bilər elə bir şey. İstifadə edə bilərlər. Siz az öncə qeyd elədiniz ki, stres bizim həyatımızda xəstəliklərin başında duran problemlərdən biridir və stres əslində gözlənilməyən başqa xəstəliklərə də səbəb ola bilir. Amma stresdən qaçmaq mümkün deyil də. Kifayət qədər aktiv, dinamik bir həyat içində stres də bir parçasıdır bu həyatım. Biz o stresdən biraz uzaqlaşmalı və o stresli anlarımızı necə kompensasiya eləməliyik ki, ürəyimiz çox da ağrımasın? Mən düşünürəm ki, stresdən qaçmaq nə demək? Əgər bu daha çox psixoloji mövzudur. İlk öncə deyim ki, bəli, mən düşünürəm ki, bütün xəstəliklərin başında stres və insanların düşüncələri, yəni ilk öncə bütün xəstəliklər, nəinki ürək damarı xəstəlikləri, bütün xəstəliklərin başında psixosomatikası vardır. Bu bir. Bəli. İkinci, stresdən qaçmaq nə demək? Əgər bir insan situasiyanı dəyişə bilmirsə, o zaman ən yaxşı yolu bu situasiyanı qəbul edib və bu situasiya uyğun yaşamaqdır. Hər kəs bilir ki, hazırda şəhərdə çox ciddi tıxaclar vardır. Ya bu dəqiqə deyilmək nəsə hirslənmək, stres çəkmək bir mənası yoxdur. Reallıq budur. Nə edəcəyik? Biraz daha tez çıxacağıq. Daha piyada gəzəcəyik. Bu faktoru qəbul edib daha rahat həyatımızı rahat yaşayacaq. Yoxsa bu dəqiqə stres çəkmək məsəl üçün bu bəsit bir misaldır. Həmçinin də bütün də digər situasiyalarda sadəcə əgər biz o stresdən qaça bilmiriksə, halbuki siz dediyiniz kimi situasiyanın çoxsundan biz qaça bilmirik. Bəli. Ən yaxşısı nədir? Situasiyanı olduğu kimi qəbul edib və sadəcə bu situasiya uyğunlaşmaqdır. Təəssüflər olsun ki, insanların çoxsu bunu başa düşmür. Dərkdən ki, başa düşmür, dərk eləmirlər. Söhbət başa düşməkdən deyil, dərk eləməkdən söhbət gedir. Dərk eləmirlər, daha da çox stresə girib, daha da çox xəstələnirlər. Yasmin xanım, sizə gələn müraciətlər və şikayətlər arasında ürək damar xəstəliklərinin əsas daha çox hansı səbəbi ilə qarşılaşırsınız? Bilirsiniz, burada həm stres faktoru oynayan, yəni ürəyi hiss edən, ürək döntüləri olan və hər hansı bir ürək xəstəliyi olmayan da xəstələr var. Həmçinin də ciddi ürək damarların tıxanması, yüksək arterial təzyiq xüsusilə də çox aktualdır. Bu dəqiqə mən bəlkə deyərdim, ən tez-tez rast gəlinən şikayətlər hansıdır? Yüksək arterial təzyiq, bir də ürək döntüsü. Ən çox insanlar ondan şikayət eləyir və bunun altında hansı səbəb var? Artıq biz araşdırırıq ki, bunun səbəbi nədir və uyğun müalicə edirik. Yasmin xanım, təşəkkür edirik gəldiyinizə görə. Sizə fəaliyyətinizdə uğurlar arzulayırıq. Çox sağ olun ki, gəldiniz və bizə bu dəyərli məlumatları çatdırdınız. Çox sağ olun.
Qəfil baş vermiş hadisələri eşitdiyimiz zaman yaşadığımız şok bizim psixologiyamıza təsir edir. Bizim ilə Maqi Nuray'ın bununla bağlı psixologla müsahibəsi var. Gəlin onu izləyək, daha sonra isə söhbətimizə qaldığımız yerdən davam edək. Bakı sakini özünü ışıq dirəyindən asdı. 8 yaşlı qız intihar edib. Bunlar müxtəlif media orqanlarında dərc olunmuş intihar xəbərlərinin başlıqlarıdır. Xarici ölkələrin təcrübəsinə əsasən nə qədər çox intihar xəbəri verilirsə, intiharlar da artır. Bu, bizdə də belədir. Belə hallarda medianın mövqeyi necə olmalıdır? Hansı faktorlara diqqət edilməlidir? Son dövrlərdə ümumiyyətlə intihar xəbərləri olduqca çox mediada görsənilir. Bu, yeniyetmələrin intiharları ilə bağlı da olur. İctimai insanların intiharlarına bağlı olur, dövlət adamların intiharlarına bağlı məlumatlar olur. Bunların paylaşılması psixoloji cəhətdən düzgün qəbul olunmur. Hətta burada psixologlardan daha çox medianın üzərinə biraz məsuliyyət düşür. O intihar xəbərləri görüntü olaraq ümumiyyətlə paylaşılmamalıdır. İntiharın detalları barədə məlumat verilməməlidir. Nəyə görə? Çünki eyni vəziyyətdə olan, psixoloji cəhətdən zəif olan insanlar da artıq çıxış yolu kimi siqnal gedir ki, sən intihar edib acını dindirə bilərsən. Bəlkə də onun fərqindəliyi yoxdur ki, intihar biz çıxış yolu, əslində ki, çıxış yolu da deyil. O onu elə hiss edib intihara meyl edə bilər. Hər xəbər yenə bir intiharın xəbərçisi deməkdir. İşlədiyimiz pasientlərdə görünür ki, özləri gəlirlər ki, məsələn, gördüm sosial şəbəkədəki eyni problem, mənlə yaşadığı eyni problem, çünki orada mediada yazılıb hansı problem nəticəsində intihar edib. Mən də düşünürəm ki, mənim də çıxış yolum ancaq o ola bilər. Bizim işimizi çətinləşdirirlər, əslində qalandı ki, onu ikna eləmək, yox, o bir çıxış yolu deyil. Yenə dediyim kimi, mən bir fikrim var ki, əslində intiharlar üçün qaynar xətt olsa dövlət tərəfindən ki, intihara meyilli olan insanların zəng eləyə biləcəyi həmin anda ki, mən hal-hazırda özümə qəsd eləmək istəyirəm, son bir çıxış yolu kimi sizə yığmışam, bir qaynar xətt olsa, məncə intiharların qabağı müəyyən miqdarda azalada bilər. Yəni, psixologlardan yaradılan bir qaynar xətt dövlət orqanları tərəfindən bu intiharların azalmasına səbəb ola bilər. Ölməyi yox, yaşamağı üstün tutaq. Axı, hər qaranlıq gecənin bir ışıqlı sabahı olur. Dostlar, artıq növbəti qonağımız da studiyamızdadır. Qonağımız həkim, gastroenteroloq Könül Mahmudovadır. Xoş gəlmişsiniz. Xoş gününüz olsun. Biz bugün gəncləşən ölümlərdən, gəncləşən xəstəliklərdən danışırıq və son zamanlarda qəfil ölüm xəbərləri çox eşidirik. Və bizə marağıdır ki, görəsən bu qəfil ölümlər hansı hadisənin fonunda baş verir? Doğrudan da ölüm qəfildənmi baş verir, yoxsa kökündə bəzi bilinməyən, heç bir simptomu olmayan səbəbmi dayanır? Belə deyək də, Əsmə xanım, ölüm heç vaxt qəfil olmur. Ölümün mütləq altında dayanan bir səbəblər var. Sadəcə olaraq biz insanlar onu özümüzə bu xəstəliyi, xroniki xəstəliyi özümüzə yaxın qoymuruq. Məsələn, elə birinci götürək, düzdür, mənim sahəm mədə bağırsaq, qaraciyər xəstəliyidir. Mənim sahəmdə, yəni bizim sahədə qəfil ölüm deyilən bir şey yoxdur. Amma qaraciyərin özü qəfil ölümə səbəb ola bilər. Necə? İlk növbədə elə qaraciyərin yağlanması. Hamı bu xəstəliyə dırnaq arası baxır. Bu da qidalanma ilə əlaqəlidir. Tək qidalanma yox. Orada genetik faktor rol oynayır, qidalanma rol oynayır, həyat tərzi rol oynayır, autoimmun hepatitlər rol oynayır, virusdan sonraki qaraciyərin zədələnməsi rol oynayır. Yəni o qədər rollar böyükdür ki burada. O qədər yəni faktorlar var ki. Yəni çox insan yəni bu qaraciyər piylənməsinə dırnaq arası baxır. Onlar hamı da var, 5 nəfərdən 4 nəfərdə belədir. Narahat olma. Bu narahat olma ən axırda artıq 32 yaşında, 30 yaşında, hətta 18 yaşındakı ölümlərə səbəb ola bilər. Deyərsiniz ki, qaraciyər hara, ürək hara? Bununla bu nə əlaqəsi var? Biz ürəkdən danışdıq. Qəfil ölümlərə səbəb özünüz bilirsiniz ki, ürəkdir. Bəli. Bu ürəkdən danışdıq və qaraciyərin burada nə işi var? Qaraciyər bilirik ki, orqanizmdə ən vacib orqanlardan biridir. Mən həmişə deyirəm onun ki, qaraciyər orqanizmin dirijorudur. O necə yəni idarə eləyəcəksə, orqanizm orkestrdə belə yəni iştirak eləyəcək, belə ifa eləyəcək. Qaraciyərimizdə əsas nə olur? Xolesterinin sintezi ilə qaraciyərin tərkibində gedir. Əgər orada sərbəst yağların miqdarı qanda artıbsa və orada belə deyək, trombositlərin adgeziliyi artırsa, yəni yapışqanlığı bir-birinə artırsa, damar divarına yapışmağı. Eyni zamanda burada da həmin o xolesterinin çox böyük rolu var. Və bu zaman qanda xolesterin miqdarı artırsa və qan qatılaşır və onun hərəkəti damarda zəif
zəifləyir və trombositlərin yapışqanlığı bir-birinə artır. Artırsa yapışır damarın divarlarına və yaxud ya damarın divarına yapışa bilər, ya da mənfəzdə özünə bir top şəklində bir xassə qura bilər. Ya o top şəklində gələcək damarın bütün mənfəzini tutacaq, ya da bir hissəsini tutacaq. Bütün mənfəzini tutarsa, vay o günümüzə burada söhbət əsas damarlardan gedir. Yəni orada artıq qəfləti ölüm baş verə bilər. Bəzən olur, deyirlər ki, doktor, mən gecələr tərriyirdim, özümü narahat hiss eləyirdim. Qolumda uyuşmalar var idi, əsasən də sol qolumda. Bunu amma əsəblə də əlaqələndirilə. Deyirlər ki, əsəbiyyəm ürəyimə vurur, sol qolum uyuşur. Bunu mən çox eşmişəm. Amma praktika onu göstərdi ki, qanda əgər, yəni son yəni protokollar da onu deyir, elə bir şikayət varsa, yəni təzyiqi yoxlasaz, xəstənin təzyiqi 120-130-lardadır. Onsuz da elə böyük bir təzyiqi olmayacaq. Amma artıq gecə tərrəmələri varsa, qolunda bir uyuşması varsa, oynaqlarında bir ağrıları varsa, burada xəstə çox yerləri gəzir. Əsas siz düz deyirsiniz ki, nevropatoloqa gedir. Güya ki, əsəbləşir, ona görə yəni bu adam sinirdəndir. Amma gecə yatanda heç kəs sinirlənmir. Niyə tərləyir? Niyə səhər durur, deyir ki, mən hətta o qədər tərləyirəm ki, maykamı sıxmaq istəyirəm. Yoxlayanda baxırıq ki, qandakı lipidlərin, xolesterin miqdarı yüksəkdir. Xəstəyə 2 aylıq müalicə verdinsə, inanın mənə bütün tərləmə ayaqlarda, qollardakı ağrılar azalır. Yəni, burada ay qolum ağrıdı, get EMG ilə, ay nə bilim, nevropatoloqa gedə, qalaq-qalaq dərmanlar mənasız bir şeydir. Yəni, burada həkimin ayıq-sayıqlığından çox şey asılıdır. Əslində, bununla bağlı biraz yanlış anlaşılmalar var. Dediyiniz kimi, bir problem, hər hansısa bir ağrı, məsələn, qolunda bir ağrı varsa, məsələ bununla bağlı ixtisaslaşmış həkimə gedirəm. Amma əslində, terapevtə müraciət hansı problemlərin fonunda olmalıdır? Yaxşı, siz terapevtə müraciət eləyirsiniz. O terapevt necə həkimdə? Onun savadı varmı ki? Yəni, onun bilik səviyyəsi imkan verirmi ki, baxış sferası imkan verirmi ki, o sizə onu çözsün. Müayinə eləsin və düzgün yönləndirsin. Bəli, əsas odur. Əsas həkimin ayıq sayıqlığı. Ondan sonra insanlarımızda da biraz taxsırlar çoxdur. Həkimə daxil olduysa otağına bir dərman yaz, doktor çıxım gedim də. Olmur da belə. Əslində, pasientlərin özünün marağında olmalıdır ki, doktor, bunun səbəbi nədir? Qaraciyyər xəstəlikləri özü də cavanlaşır. Bax, onu demək istəyirəm. Bunun səbəbi nədir sizcə? Səbəbi nədir? Səbəbi çoxdur. Birincisi, hava, yəni bizim iqlim dəyişikliyi. İkincisi, yiyilən qidalar. Yəni, uşaq vaxtından 7 yaşında bir körpə qaraciyyər piylənməsi ilə bizə müraciət edir. Yəni, artıq görün nə qədər, bizdə qaraciyyər piylənməsi bir 10 il bundan əvvəl deyirdilər ki, 35-40 yaşından sonra olacaq. Amma artıq 7 yaşında bir uşaq. Burada genetik faktorlar rol oynuyor. Yəni, anadan soruşursan, uşaq ancaq paket yeməkləri ilə qidalar. Həyat tərzi də genetikaya təsir eləyir. Bəli, həyat tərzi də genetikaya təsir eləyir. Artıq get-gedə, belə deyək də, hər şey çətinləşib. Xoşa gəlməz deyil vəziyyət. Heç xoşa gələn vəziyyət deyil. Məsələn, gənclər arasında autoimmun hepatitin miqdarı çoxalır. Mən bu ilki qədər autoimmun hepatit görmədim. Yəni, çox autoimmun hepatitdən müraciət edən xəstələrimiz oldu. Bu xəstəliyin tam olaraq simptomu nədir? Yəni, biz bunu adi hepatitdən necə fərqləndiririk? Əslində, o da bir hepatitdir. Hepatitlər olur virus mənşəli və qeyri-virus mənşəli. Autoimmun hepatitdə isə heç bir virus olmur. Heç bir virus burada qaraciyyəri zədələmir. Sadəcə qaraciyyərin öz hüceyrələri bir-birini başlayır zədələməyə. Bir-biri ilə yola getmir. Orqanizm daxilində baş verir. Bəli. Və bu xəstəni sorğu sual eləyirsən, ana ilə, ata ilə anamnestik bir məlumat toplayırsan, nəsildə belə bir şey olmayıb. Amma bu uşaqda var. Niyə olub bəs? Niyə olub? O da axtardıqca gəlirsən, kriptogen amillərin üzərinə çıxırsan ki, yəni səbəbi məlum deyil. Amma bu problem var, fakt bu problem var, biz bu problemlə mübarizə aparırıq. Yəqin ki, bu həyat tərzinlə, vərdişlərlə əlaqəlidir. Mən belə düşünürəm ki, yəni vərdişlər, çünki nəyə görə elm texnika inkişaf eləyir. Düzdür, qaraciyyər nədir? Deyirəm ki, orqanizmi, simfoni, yəni orkestri idarə edən bir dirijordur. Yaxşı, bu orqanizmi qaraciyyər idarə eləyirsə və bunun siklik orqandır bu. Siklik orqan nədir? Bu orqan deyir ki, mən saat 11-dən sonra rahat bıraq. Məni rahat bıraq, mən istirahat eləmək istəyirəm. Və bilirsiniz, müayinələrdən danışdınız və məndə belə bir sual canlandı. Biz həkimə müraciət eləyəndə fərqi yoxdur. Sən şikayətini ilk dəfədən dinləməmiş, sənə saysız-hesabsız bir analizlər siyahısına. O həkimdir. Çox ideal. O həkim deyil. Belə saysız-hesabsız bir analiz siyahısını təqdim edir ki, get bu analizləri ver, ondan sonra gələrsən. Əgər elə bir həkim varsa, mən buradan elə bir həkimin əlinə düşmüşsünüzsə, sadəcə olaraq qaçın. Qaçın gedin.
Yəni elə bir şey yoxdur. Mən burada kağızda hazırla, kim gəlir, ala bunu getir. Və bəlkə heç orada elə bir şeylər var ki, sizə lazım deyil. Niyə verməliyik axı onu? Aha. Niyə yoxlamalıyıq ki? Deməli, ilkin müayinə lazımdır. Mütləq şəkildə həkimin özü də. Anamnez. Anamnez nədir? Xəstənin sorğu sual eləyirsən. Aha. Salam məleykim, nə var, nə yox? Haran ağrıyır? Aha. Bu xəstəliklə nə vaxt üzləşdiniz? Neçə müddət? Ağrının xarakteri nədir? Aha. Yaxşı, bu... Artıq həkim özü düşünməlidir. Könül xanım, bilirsiniz, COVID oldu. Biz ağır bir periodu, belə necə deyərlər, böyük ehtimalla, böyük bir əksəriyyət. Amin. Böyük bir çoxluqla deyə bilər ki, biz artıq bu mərhələni keçmişik. COVID artıq yoxdur. Varsa, çox seyrə rastlanır. Bəs maraqlıdır ki, görəsən, bundan sonra insanların sağlamlığına dair o məsuliyyətlərində bir artım hiss edirsinizmi? Yəni, virusa yoluxan adamlar daha çox mu həkimə müraciət edirlər, yoxsa vəziyyət elə əvvəl kimi? Əslində, COVID var. Artıq bizim orqanizmimiz, o COVID-i bir müsafir kimi yox, artıq Hı-hı. özümüzünkü kimi qəbul etdik. Yəni, Hı-hı. belə gedirsək. Çağrılmamış müsafir kimi. O çağrılmamış bir müsafir idi, bizim də orqanizmimiz onu tanımırdı. Artıq bir-birimizi tanımışıq. Aha. O da bizi tanıyır, biz onu tanımışıq. Yəni var. Yəni COVID mən deyərdim ki, bilməm, mənə necə deyəcəklər. Bu axır zamanlar yadınızdadır, mart ayında, fevral-mart ayında əhalinin böyük bir hissəsi qripə düçar oldu. Bəli, bəli. Həmin qrip o qədər başqa bir qrip idi ki, yəni tutulan o qripə sinədəki olan boğulmadan şikayət eləyirdi. Belə düşünək ki, düzdür, COVID yoxlanılırdı, COVID aşkarlanmırdı. Amma mən deyərdim ki, bu elə başqa bir hansısa bir virus idi ki, COVID-ə mutasiya. Bənzəyən bir şey idi. Mutasiya kimi, düz, yoxsa... bəli, mutatik bir forması idi. Bəli, mən də belə düşünürəm. Amma onu bilmirik də, virusu da müayinə eləmək çox çətindir axı. Bəli. Əgər o bir epidemik xarakter daşıyırsa, hə, bu virusu biz elə qanı götürəcəksən, o virusun cavabı çıxana qədər xəstə sağalacaq. COVID-də biz gördük, yəni mənim bizə müraciət edən xəstələrdə biz görürük, onlar doğrudan da maskada gəlirlər, qoruyurlar özlərini. Sual verəndə deyirlər ki, biz COVID-ə yoluxmamışdıq. O, COVID-ə yoluxub-yoluxmamaqla deyil, onu vurgulamaq istəyirəm. Yəni, o insanın öz məsuliyyətindəndir. Yəni, insan özünə qarşı necədirsə, COVID-də necə məsuliyyətsizlik, bəzən də heç məsuliyyətsizlik eləmədi, təsadüfi bir yoluxma oldu. Hı hı. Yəni, mən deyərdim ki, COVID dönəmindəki o itkilərin çoxu bəxtəbəxt bir itkilər idi. Bəzən hı hı. ağır bir halda gedən xəstə sağalırdı, bəzən də yüngül gedən bir xəstənin ölüm xəbərini eşidirdi. Bəli, bəli. Yəni, bu bəxtəbəxt bir şey idi. Yəni, bəxtəbəxt də nəyə görə deyirəm, orada genetik bir, orada immun sistemin genetik orada faktorları var, o çox rol oynayırdı. Çox təəssüf olsun ki, o qədər də vaxt olmurdu, siz iş çoxdur. Yəni, Xəstə də çoxdur. Xəstə də çoxdur. Yəni, bunu necə araşdırıb deyilsin ki, o bir çətinliklər idi. Amma yenə də deyirəm, burada mən deməzdim ki, həmin insanlar daha məsuliyyətli oldular. Deməzdim. Amma tibbi sığortanın gəlməsi özünü yaxşı göstərir. Aha. Yəni, insanlar müraciət eləyirlər. Əslində, adamlar müraciət eləmək istəyirlər. Sadəcə onların maddi baxımından problemləri olduğuna görə getmirdilər. Sadəcə olaraq mən təbibə uğurlar arzulayıram və inanıram ki, bundan sonraki daha yaxşı olacaq check-up-larımız. Son olaraq biz istərdik ki, bir tövsiyəniz, bir məsləhətiniz olsun bizim tamaşaçılarımıza, gənc tamaşaçılarımıza. Belə deyək, bayaq sözümdə vurğuladım, nə qədər işiniz olur olsun, mən evladımı çox sevirəm, anamı çox sevirəm, atamı çox sevirəm. Birinci sevgi özünüzdən keçir. Bəli. Mütləq şəkildə özünüzü qoruyun. Özünüzü qoruyun o demək deyil ki, elə oturun bir evin içində, birdən sizə nəsə olar, yox. Sağlamlığınıza fikir verin. Hı-hı. Sağlamlıq birinci yerdədir. Sağlam əgər qalmaq istəyiriksə, mütləq şəkildə fiziki aktivlik, qidalanma tərzi, hı-hı. bir də yuxu rejimi. Bu yuxu. Üç rejimi əgər düzgün eləsək, inanın mənə ki, həm əsəblərimiz sakit olacaq, hı-hı. həm yediyimiz qidalar bizə normal şəkildə sintezinə səbəb olacaq hı-hı. və orqanizmin işi də normal gedəcək. Aydındır. Çox təşəkkür edirik gəldiyinizə görə. Sizə fəaliyyətinizdə uğurlar arzuluruq və ümid edirik ki, sizin yanınıza yalnız və yalnız profilaktika məqsədindən gələrlər. Çox ağır xəstəliklərlə ümid edirik ki, heç bir vətəndaş, heç bir insan rastlaşmaz. Mən də sizə təşəkkür edirəm, Əsmər xanım. Tək ki, siz deyən olsun, profilaktik məqsədindən insanlar gəlsinlər, amma xəstəlik insan üçündür. Bəli. Bütün insanlara arzulayıram ki, onlar yaxşı həkim tapıb yetsinlər. Xəstələnəndə yolları yaxşı həkimin qapısından keçsin. Bəli. Və bu günlərim Azərbaycanda çox gözəl, güclü həkimlərimiz var. Gedib də hansısa qeyri-profesionaldan müalicə alıb, məndə alınmadı, bu Azərbaycanda həkim yoxdur deyib, başqa ölkələrə müraciət edib, biz həkimlərdə biabır eləməsinlər. Təşəkkür edirik, çox sağ olun. Sağ olun. Uğurlar sizə. Sağ olun.
Bugün müzakirəsini etdiyimiz mövzu çox təəssüf ki, hər daim aktual olan bir mövzudur. Amma buna baxmayaraq, əziz gənclər, biz sizə sağlam və gümrah olmaq arzulayırıq. Hər zaman dediyimiz kimi, özünüzə yaxşı baxın. Sağ olun, sağlam və salamat qalın.